bir çox layihələr, tədbirlər keçirilir və biz də çalışırıq ki, onları işıqlandıraq, sizə təqdim edək. Növbəti layihə isə Papa School Atalar Məktəbi adlandırılır. Elə Azərbaycan Maarifçilər Assosiasiyasının sədri Tofiq Sadıqov bizlə bərabərdir. Həmçinin Papa School Atalar Məktəbi layihəsinin koordinatoru Məryəm Məcidova. Sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gəlmişsiniz. Elə gəlin ən birincidən layihənin məqsədindən, necə oldu belə bir zərurət yarandı bu layihənin başlaması? Adı həqiqətən də çox cəlb edicidir. Buyurun. İlk öncə hamını salamlayıram, təşəkkür edirəm dəvət üçün. Bu cür sosial layihələrin işıqlandırılması ölkəmiz üçün və cəmiyyətimiz üçün, xüsusən gənc ailələr üçün çox önəmlidir. Ümumiyyətlə, Atalar Məktəbi layihəsi artıq ikinci ilindədir. Bundan öncə də keçən il Atalar Məktəbi layihəsi keçirilir və təkcə Azərbaycanda yox, Şərq tərəfdaşlıq ölkələrində, yəni digər 5 ölkədə də bu layihə hazırda fəaliyyətdədir. Ümumiyyətlə, layihənin məqsədi gənc ailələrdə sağlam ailə dəyərlərinin artırılmasıdır. Ata-övlad münasibətində səmimiyyətin təbliğidir. Yəni, atada bir qorxu kimi yox, sevgi və dost kimi bir varlıq kimi görməyini istəyir uşaqların. Çünki adətən Azərbaycan reallığında atan gəlsin deyəcəm, atan gəlsin səni cəzalandırar və s. Yəni, biz istəyərdik ki, həm ata, həm ana uşağın həyatında eyni dərəcədə rol oynasınlar və sırf bu layihənin də məqsədi həmin bu ailələrdə bəzən zərərli və zorakı mədəniyyətinin qarşısını alaraq doğrudan da diyaloğun təşviqi, bir qarşılıqlı dinləmə, qarşılıqlı hörmət və ailələrdə bir-birini dinləməni təşviq etməkdir. Təkcə ata-övlad münasibəti yox, həm də ata-ana münasibətlərində biz mütləq burada təşviq edirik ki, necə edək ki, uşaqlar ata-ana münasibəti əsnasında daha sağlam böyüsünlər. Həm psixoloji sağlamlıqdan söhbət gedir burada, həm özünə daha inamlı, öz ayaqları üstündə dayana biləcək, həm də fiziki sağlamlıqdan gedir söhbət burada. Azərbaycanda 20% uşaq əfsuslar olsun ki, atasız böyüyür. Yəni, burada ata xaricdə də yaşaya bilər, atıb gedə də bilər. Bəzən ailələr var ki, uşağın xüsusi bir ehtiyacı olarsa, məsələn, fərqli sindromla və s. doğulursa, ata deyir ki, mənim uşağım deyil. Yəni, biz bu layihədə həm də inklüzivliyə toxunuruq və hər övlad fərqi yoxdur, xüsusi olsun və yaxud xüsusi ehtiyacı olsun, o bizim övladımızdır və biz ata-ana olaraq övladımızın qayğısına qalmalıyıq və bir-birimizə partnyor, həyat yoldaşı olaraq, mütəmadi olaraq dəstək olmalıyıq, nəinki bir-birimizi günahlandırmaqdan ki, niyə belə oldu. Və bu layihə dediyimiz kimi bir neçə beynəlxalq və yerli tərəfdaşları var. Beynəlxalq səviyyədə layihə Avropa İttifaqı tərəfindən, BMT-nin əhali fondu və BMT Qadınlar Təşkilatı tərəfindən dəstəklənir, maliyyələşdirilir və yerli partnyorlarımız Gənclər və İdman Nazirliyidir və Əmək və Sosial Müdafiə Nazirliyidir. Hansı ki, bizim üçün çox önəmlidir ki, dövlət partnyorları da bizlə birgə regionlarda bu layihənin təşviqində bizə dəstək olsunlar. Elə sözünüzə qüvvət, bu layihə yalnız paytaxta həyat etmir, bir çox bölgələrə də olacaqsınız və yaxud da ki, olmuşsunuz artıq bir neçəsində. İstəyirəm ki, o əhatə dairəsindən danışaq ki, hara kimi gedəcək, hansı bölgələrə əhatə edəcək? Layihə ötən il 3 bölgədə idi. Bakı, Qazax və Gəncə şəhərlərində həyata keçirilirdi və kifayət qədər uğurlu oldu. Biz orada hər birində 40 ataya çata bildik, 40 atayla işlədik 2 ay ərzində və gələn fikirlər, layihədən sonraki müddətdə ataların bizdən əlaqə saxlamaq istəsi, yenidən layihəni davamlı etmək istəməsi bu layihəni daha da böyükdür. Yəni, biz yerli və beynəlxalq partnyorlarla danışaraq bu layihəni bu il 8 bölgədə həyata keçiririk. Bu 8 bölgənin 4-ü hal-hazırda başlayır və sentyabr ayına qədər davam edəcək 8 həftə. Bunlar Mingəçevir, Qax, Lənkəran və Sumqay şəhərləridir. Sentyabrdan sonra isə digər 4 rayon olacaq, eyni zamanda Bakı daxil olmaqla, orada da Aksafa, Qazax, Gəncə və Bakı şəhərlərində keçiriləcək. Və eyni ilə hər regionda 8 həftə biz atalarla görüşəcəyik və hər həftənin öz mövzusu var. Orada ailə dəyərləri, uşaqlarla tərbiyyə mövzuları, uşağın sağlamlıq məsələləri, bu tipli mövzularda daha çox danışırıq. Eyni zamanda gender əsaslı zorakılıq və gender əsaslı cinsə görə uşağın seçim məsələlərindən danışırıq. Hansı ki, bugün hələ də aktualdır. Biz cəmiyyətdə baxarkən düşünürük ki, qız övladlarının dəyəri artır və insanlar bunu üstünlük verir. Amma statistika hələ də bizi göstərir ki, yaxşı yerdə deyil, məyus edir. Əsas səbəblərdən biri övladın dünyaya gəlməmişdən öncə cinsinin müəyyən edilməsi və cinsə görə övladın qərar verilir ki, övlad tələf olsun və yaxud dünyaya gəlsin. Gender əsaslı seçmə görə hələ də biz birinci yerdəyik statistikada və bu rəqəmin dəyişməsi üçün həm dövlət partnyorları tərəfindən, həm beynəlxalq qurumlar tərəfindən ciddi proqramlar və layihələr həyata keçirilir. Elə bu layihə də o layihələrdən biridir. Bu layihənin nələr verəcəyini, hansı tövbələri olacaq? İstərim ki, bu barədə elə qısa fasilədən sonra danışaq sizlə bərabər.
beraber. Reklamlardan sonra bir aradayız. Tekrar sizi burada gözləyirik. Bəli, qısa fasilədən sonra biz təkrar buradayıq və söhbətimizə davam edirik. Papa School Atalar Məktəbi layihə nə verə bilər cəmiyyətə və yaxud da ki, sizə qoşulan bir neçə atıya nəyi ötürəcəksiniz və nəyi ötürməyə çalışırsınız? Ümumiyyətlə, o layihəyə əsl ehtiyacı olan, həqiqətən də bu layihəyə qoşulmağı olan atalar necə cəlb oluna bilər? İlk öncə biz sosial şəbəkələrdən açıq şəkildə elan paylaşırıq və hal-hazırda elanlarımız davam edir. Çünki Papa School layihəsi növbəti həftə başlayır. 30-31 iyul tarixlərində bölgələrdə ilk sessiyalarımız olacaq. Biz ötən həftə və bundan əvvəlki həftə məlumat sessiyalarını bitirdik. Dünən də regionlardaydıq, məlumat sessiyalarını keçirirdik. Bölgələrdə hal-hazır maraq var. Məlumat sessiyalarına gələn ataların aktivliyindən deyə bilərik ki, onlar layihə haqqında maraqlanırlar. Və bir məqam toxum ki, bu Papa School adı məktəb olsa da, biz orada birbaşa nəyisə öyrədmirik. Biz insanlara düşünmə və davranışları dəyişmə imkanı yaradırıq. Biz fasilitasiya prosesidir. Bizim o görüşləri idarə edən insanlar fasilitatorlar adlanırlar. Mən də layihənin fasilitatorlarından biri yeməyin zamanında həm Bakıda, həm bölgələrdə görüşürəm atalarla. Biz orada bir mühit yaradırıq. Buna deyirik, biz sağlam bir mühit olur atalar arasında. Onlar bölüşürlər. Məsələn, kimsə deyir ki, mən övladına bu cür rəftar görürəm, onu necə yaxşılaşdıra bilərəm, kimsə digər problemli deyir və həm bir-birlərindən, fikirlərindən öyrənirlər, həm də biz mütəxəssis rəylərini onlara ötürürük. Eyni zamanda bu görüşlərə bizim qonaq spikerlərimiz olur ki, həkim və psixolog dəvət edirik. O görüşləri maraqla qəbul edirlər, çünki həkim sağlamlıqla bağlı çox suallar var, psixologiyayla bağlı çox suallar var. Həmin görüşlərimiz hətta 2 saatdan da çox davam edir. Adətən biz 2 saat nəzərdə tutururuq, amma mövzu maraqlı olanda, sual verəndə 2 saatdan da artıq davam edir bu görüşlər. Biz onlara nə ötürmək istəyirik? Biz onların yanaşmalarını bir qədər daha sağlam yanaşma necədə onu göstərmək istəyirik. Təbii ki, birinci, ikinci sessiyada bunu eləmək olmur. Amma layihənin sonuna yaxın artıq özləri etiraf edir ki, mən fərqli düşünürdüm. Mən düşünürdüm ki, məsələn, qızımı təsirinə qarışmaq, onun işinə qarışmaq deyilmiş. Amma indi başa düşürüm ki, yox, mən onun həyatına müdaxilə edirəm. Məsələn, ən adi primitiv qərarlardan başlayaraq, ən ciddi məqamlara qədər dəyişdiklərini etiraf edirlər. Məsələn, ötən ilki layihədən atalar bir yekunda biz onlardan müsahibə alırıq və uğur hekayələrini paylaşırlar. Əksəriyyəti nələrin dəyişdiyini deyirlər və baxırsan ki, məsələn, az miqdarda da, amma ciddi dəyişikliyə səbəb olur. Biz istəyirik ki, onlar daha məsuliyyətli ata olsunlar. Layihənin əsas devizi də məsuliyyətli atalığa doğrudur. Və sizin o sualca gəlsəm ki, biz o ataları necə cəlb eləyək ki, onlar məsuliyyətsizlər, bu artıq layihənin ikinci, üçüncü görüşündən sonra baş verir. Məsələn, birinci görüşə gəlir adekvat atalar, onlar görürlər ki, bu mövzu necədir və gedir dostunu gətirir, gedir qonşusunu gətirir və bu formada layihə hər həftədən həftəyə artır işlər. Hər həftə keçirilir, vurğuladınız. Yəni, hər həftə ora qoşula bilməyən və yaxud da ki, qaçırıb tutaq ki, qeydiyyatı sonradan qoşula bilərmi sizə? Bəli, sonradan qoşula bilər. Yəni, artıq ikinci, üçüncü, dördüncü həftədə məlumat əldə edirsə, problem deyil. Əsas odur ki, biz orada olduğumuz müddətdə ən azı bir neçə mövzuya qatıla bilsin və onlayn qeydiyyatdan əlavə həm də fiziki qeydiyyatda var. Yəni, kimsə onlayn qeydiyyatdan keçə bilmirsə, fasilitatorlar və koordinatlar vasitəsində sadəcə adını qeyd edə bilər siyahıda və gələ bilər. Ötən ilki layihə ilə bu iki layihə arasında fərq var yoxsa? Əsas fərq ümumiyyətlə əhatə dairəsindədir. Biz daha çox rayonlara və şəhərlərə üst tutmuşuq bu dəfə. Çünki maraq geniş olduğuna görə bir neçə rayon və şəhər əlavə olunub. Bundan əlavə bizdə paralel olaraq mövzularda bəzi dəyişikliklər var. Bu il biz çünki Azərbaycan artıq birinci yerə çıxdı, həmən bu gender əsaslı cins seçiminə görə qız uşaqlarının istənilməməsi. Hazırda 116 oğlan uşağına 100 qız uşağı doğulur. Yəni, proqnoz onu göstərir ki, 2050-ci ilə qədər 9 oğlan uşağına yalnız 1 qız uşağı düşəcək, yeni doğulmuş. Və ona görə bu komponenti də biz xüsusən vurğuluyuruq. Yəni, qız uşaqları olan ataların və onların fikirlərini, onların təcrübəsi bizim üçün xüsusən önəmlidir ki, onlar bildirsin ki, bax, mən qız atasıyam və mən bundan fəxr edirəm. Yəni, bu bizim əsas dəyişikliklərimizdən biridir ki, qız övladı olan valideynlərə də biz böyük bir, nə tədim, şərait yaradır ki, onlar öz təcrübələrini bölürsünlər. Əslində, digər bir layihədir. Məsuliyyətli layihədir nə baxımdan? Çünki insan ehtiyat edir yolda kimdənsə bir sadı soruşsun. Amma siz kimisə fikrini dəyişməyə çalışırsınız, cəhd edirsiniz. Ola bilər ki, indi kimdəsə belə kök salmış bir düşüncəsi olsun, dəyərləri olsun. Onu dəyişmək daha çətindir. Bəli, yəni bu baxımdan ola bilməz ki, əks fikirlə qarşılaşmayasınız. Deyirsin ki, yəni məndən belə pismasın. Düşüncəmdən artıqdır mı bu düşüncə mənə əlavə edirsiniz? İndiki layihələ baş tutmayım, amma keçənlikdə baxanda ən çox hansı mövzu birdə müzakirə olunub? Bu çox maraqlıdır. Yəni, hansı var problem belə deyil? Hansı problem var da, yəni sizə daha çox təsir edən? Əsas problem
övladla vaxt keçirməkdən başlayır belə deyək, ən birinci və sonra onun övladın övladlar arasında ayrı seçkiliyi məsələlərinə qədər davam edir. İlk başdan onlar düşünür ki, biz yaxşı atayıq, biz uşaqla vaxt keçiririk, məsələn, parkə edirik, uşaq oynayır, mən də telefonda öz işlərlə məşğulam. Amma ikinci, üçüncü sessiyadan sonra özü etiraf edir ki, mən əslində yaxşı ata deyilmişəm, deməli, övladımla parkə edib vaxt keçirmək mənim telefonda oynamağım deyilmiş. Yəni, bu məqamdan başlayaraq ta ailə daxili problemlər, gender əsaslı zorakılığa qədər anlayan atalar olur. Məsələn, atalar olur ki, etiraf edir, mən yoldaşıma icazə vermirdim mağazadan nəsə alsın. İndi başa düşürüm ki, bu zorakılıqdır, bu fiziki zorakılıqdır və yaxud da bu psixoloji zorakılıqdır. Özləri artıq tapır. Yəni, deməyəm, biz onları öyrədmirik. Biz demirik ki, məsələn, sən ailədə el beləsən, sən pis atasan. Xeyr, biz yaxşı olanı göstəririk və özləri bizdən səmimi olaraq mühitdə etiraf edirlərkən, mən əslində bu cür yanaşırdım, bu düşünürəm ki, səhv yanaşmadı. Mən indi fikrimi dəyişmək istəyirəm. Və yaxud oğul və qız övladlarının təhsilinlə bağlı məsələn olur ki, daha çox biz görmüşük ki, oğula daha çox təhsil verirlər, amma indiki atalar görə həmin görüşlərdən sonra düşünürlər ki, yox, əslində biz qızlarımıza da təhsil verməliyik. Hamı sizin fikirlərlə razı olurmu, yoxsa bəzən sizin fikrinizə əks olaraq mübahisə deyilir mi? Kifayət qədər əks fikirlər olur və biz məqsədimiz o deyil bizdən razılaşsınlar. Onun o fasilitasiya prosesi olur ki, hər kəs sərbəst fikrini bölüşür və günün yaşında hər kəs öz payını götürür, aparır. Yəni, hətta əks fikir göstərib, biz bütün fikirlərə hörmətlə yanaşırıq. Əgər kimsə deyirsə, biz siz səhv düşünürsünüz, qız övladı 9-dan çıxıb evdə oturmalıdır. Biz onun fikrinə belə hörmət edirik, amma göstərir ki, əslində bu belə deyil və əslində necə olmalıdır, ondan danışırıq. Ola bilər ki, o sözdə özünü dəyişmir, amma şuraltı olaraq o öz payını götürür. Peki də sizə də etiraf eləmiş, sonra gedirir. Onu da hiss edirik, prosesdə onu çox hiss edirik ki, məsələn, atalar var, dəyişiblər, amma sözdə dəyişə bilmirlər və sonraki öbürlərdə onlar yavaş-yavaş dəyişəcəklər. Şuraltı olaraq ən azından çalışır ki, fikirlərini sağlamlaşdıra bilir. Yəni, analiz etməyini təşviq edirik ki, hər şey gördüyümüz kimi olmamalıdır. Yəni, evdə elə görmüşəm, deyə belə davam etməliyəm, yox. Atam kimi zoraki olmalıyam, yox. Yəni, mən öz bir fərdəm və mənim yoldaşımla necə qayda qoyaramsa evimdə, yəni, burada artıq nənə, baba, qonşu fikir olmamalıdır. Mən və mənim həyat yoldaşım. Bu iki açar adam ailənin bir növrəsində dayanıb. Biz bunu izah etməyə çalışırıq və çalışırıq ki, bu fikirə gəlsinlər. İki nəfərdən başqa heç kim sizin ailənizə müdaxilə edə bilməz və iki nəfərdən başqa heç kim sizin ailəniz haqqında heç bir qərar verə bilməz. İndi Tofiq müəllim qeyd etdi ki, əsas mövzulardan biri də vaxt keçirmək məsələsi. Çox adam bizi günahlandırırdı ki, pulum yoxdur, yetərincə maliyyə çıxışım yoxdur, ona görə mən yaxşı ata ola bilmirəm. Biz də izah etməyə çalışırdıq ki, daha doğrusu digər insanların fikrini alaraq təşviq edirdik o məsələni ki, keyfiyyətdən səhbət gedir burada. Ola bilsin ki, sən övladınla nəsə bir əl işi edəsən, bir ağaca kəsən, nəsə bir vaxt keçirəsən, amma bu da özü də bir keyfiyyətli vaxtın keçirilməsidir. Yəni, nə saatdan səhbət gedir burada, nə də ki, maliyyədən səhbət gedir ki, nə qədər baxalı hədiyələr alıram uşağa və qeym alıram, yox. Çünki bəzən biz müzakirələrdə belə bir fikir eşitirdik ki, qeymi var, keçimi var, yeməyi var, təhsili var, başqa məndən nə istəyir? Amma səndən istədiyi qayğıdır, sevgidir, anlamaqdır, qarşılığı dinləmək. Hansı ki, digər sadiqlərinizdən daha önəmlidir. Və nə xoş ki, belə bir layihə həyata keçirilir maksimum dərəcədə. Bir də son olaraq, anaların bu layihəyə cəlb olunması gözlənir, yoxsa yox, ümumiyyətlə, gələcəkdə? Analarla bağlı biz əlavə fəaliyyətlərimiz var bu 2 ay layihə davam etdiyi müddətdə. Biz onlarla ailə günləri edirik və bir də övladlarla birlikdə fəaliyyətlər edirik. Məsələn, ötən il yeni il və Noruz bayramı ərəfəsində 2 tədbirimiz oldu. Bayaq kadrlarda da görürsünüz, uşaqlarla birlikdə tonqal qalırıq, oyunlar oynayırıq. Biz onları təklif elədik ki, birinci növbə təklif elədik, övladlarını götürüb gəlirlər və biz ata uşaqla birlikdə bir gün keçirdik. Çox maraqlı alındı. İlk öncə tərəddüd edənlər var ki, məsələn, bir neçə saat övladımla bu qrupda, bu cəmiyyətdə nə edə bilərik, amma sonra açılışlar və çox maraqlı fəaliyyət göstərilər. Və bir də layihənin sonunda ailə günü elədik ki, siz yoldaşlarınızı da götürün, uşaqları da götürün, gəlin və birlikdə biz bir tədbir edək. Orada açığı, məsələn, stratiflərlə rastlaşırdıq. Məsələn, ata var idi ki, 2 aydır bizləndi, amma sonunda dedi ki, mən yoldaşımı yetirə bilmərəm. Sual verirdi, niyə? Çünki yoldaşımın atası qoymur, qaynatam qoymur, deyirdi. Və hətta Məryəm xanım o diyalog vardı orada, demiş ki, bəs bu həm də sizin yoldaşınızı, demiş ki, nə olsun, həm də atasının qızıdır, yəni o icazə verilmişsə yetirə bilmirəm. Yəni, gördük ki, biz bəzən hər şeyi dəyişmək olmur. Yəni, biz maksimum eləməyə çalışırıq. Gətirmədi? Bu, biz düşünürdük, bu regionlarda var, amma Bakıda da belə stratiflər var. İnsanlar düşünür ki, mənim ailəmdirsə, mən ondan gedib o tədbirdə iştirak edəsəm, birdən nəsə ayıb olar deyə düşünürdülər. Amma yenə də şuurlarda biz yanaşmaları fərqlidir. Yəni, düşünürəm ki, o qadın həm atasından, həm də həyat yoldaşından o belə
sərhədləri var, yəni çox çətindir onun üçün. Həqiqətən də işiniz çətindir, məsuliyyətlidir. Bu məsuliyyətli işinizdə, layihənizdə sizə uğurlar arzulayırıq. Daha da geniş miqyaslı olmasını diləyirik. Təşəkkür edirik sizə. Növbəti layihələrdə görüşmək ümidi ilə.